Riyaziyata ait bütün mevzuları, tapşırıkları YouTube kanalımıza abone olup izleyin, öğrenin. Salam 7-ci sinif şagirdləri. Bu video dərsimizdə iki dəyişənli xətti tənliklər sisteminin toplama üsulu ilə həllinə aid səhifə 184-dəki tapşırıqları həll edəcəyik. Nömrə 5. Y bərabərdir KX plus 5 şəklində verilmiş tənliyin qrafiki aşağıda verilmiş nöqtələrdən keçir. Bu düz xətlərin tənliyini yazın. A bəndi. A 5, 5, B mənfi 2, mənfi 2 nöqtəsindən keçir. Bu nə deməkdir? 2 tənlik yazacaq. X-in yerinə 5 qoyacaq, Y-in yerinə də yenə 5. X-in qiyməti 1-ci, Y-in qiyməti 2-ci yazırıq. Deməli, Y-in yerinə 5 qoyaq. X-in yerinə 5 qoyaq. KX plus B sistem şəklində yazaq. 5 vurulsun X, 5 vurulsun K, X-in yerinə 5 qoyduq. Plus B... Bərabərdir, irqin yerinə 5-i yazdıq. Digər tənliyi yazaq. İqısın yerinə də mənfi 2, irqin yerinə də mənfi 2. İqısın yerinə mənfi 2 qoyanda mənfi 2K plus B bərabərdir, irqin yerinə mənfi 2. İndi bu tənliyi həll edib, K ilə B-ni tapmalıyıq bu sistem tənliyi həll edib. Bunu kənarda tapaq. Deməli, bu aşağıdakı tənliyin hər bir ədini mənfiyə vuraq. 5K plus B bərabərdir 5-ə, mənfiyə vuranda 2K, minus B bərabərdir 2-yə. Buradan da alınır ki, alt-alta toplasaq, B ilə mənfi B gedəcək, 5K ilə 2K, 7K bərabərdir 5 ilə 2, 7. Buradan B-ni tapmaq üçün bu B-ni yazaq. B bərabərdir, B digər tərəfə gecində müsbət, 2 B-nə keçəndə mənfi 2K, minus 2. Buradan da alınır ki, K bərabərdir 7 bölü 7, 1, B də bərabərdir, K 1 olanda 2 vurulsun, 1, 2, 2-dən 2 çıxanda 0, B də bərabərdir 0. İndi tənliyi yazaq. K-sı oldu 1, B-sı oldu 0 hər iki tənliyi üçün. Deməli, X-ı yazaq, deməli, K-sı 1, Y bərabərdir, K-ya 1 verəndə, K-ya 1 verəndə Y, B-də 0-dır, plus 0, 0-ı yazmayaq, yazaq sonra nəzərə olmarıq. Burada ikincisində Y bərabərdir, Y bərabərdir, Y plus 0, bizə nə deyirdi? Bu düz xətlərin tənliyini yazın. Bax, bu düz xətlərin tənliyi oldu, Y bərabərdir, Y. Bəli, Y bərabərdir, Y oldu, bu da düz xətt, bir dənə tənlik olacaq. Düz xəttin tənliyi Y bərabərdir, Y. Həqiqətən də bu koordinat oxunda 5 olanda 5, mənfi 2 olanda mənfi 2, Y bərabərdir, Y-ın qrafikidir. Tən böləni burubun. C bəndi, C bəndi, B-sinə özünüz baxa bilərsiniz bu qaydada. KX plus B kimi yazsaq. Deməli, X-a verək, mənfi 19, Y-a 31. X-a mənfi 19 verəndə, mənfi 19, K, plus B, bərabərdir, Y-də 31, bərabərdir 31, digər koordinatları verək. Deməli, X-a verək 1, yəni 1K, yəni K, plus B, bərabərdir, Y-in qiyməti mənfi 9. Bunu da götürüb ayrıca həll edək, K ilə B-ni tapaq. Burada K ilə B-ni tapmaq üçün aşağıdakı tənliyin hər bir ədini vuraq mənfiyə. Yazaq, mənfi 19K plus B bərabərdir, 31 olduğu kimi qalır. Aşağıdakını mənfi 1-ə vuranda mənfi K minus B bərabərdir, 9-a. Buradan da alınır ki, alt-alta toplasaq, mənfi B ilə B gedir, mənfi 19K ilə K, mənfi 20K bərabərdir, 31 ilə 9, 40. Buradan da B-ni yazsaq, B-ni buradan yaza bilərik. B bərabərdir, mənfi 9, minus K. Buradan da alarıq ki,
Mənfi 20 K 40'dırsa K bərabərdir. 40 böl mənfi 20, yəni mənfi 2. K'nın yerine mənfi 2 qoyaq, B'ni tapaq. B bərabərdir. Mənfi 9, mənfi 2 verəndə minus mənfi 2 plus 2 deməkdir. Buradan da alınır ki, K bərabərdir mənfi 2, B bərabərdir mənfi 7. İndi bu düz xəttin tənliyini yazaq. Y bərabərdir. K'sı mənfi 2, mənfi 2, Y'ız. B'si de mənfi 7, minus 7. Y bərabər, mənfi 2, Y'ız, minus 7. İndi bu nöqtələrdən hansını qoysaq birini, Y'sa 1 verək. X'a 1 verəndə mənfi 2 vur. 1, mənfi 2, mənfi 2 ilə mənfi 7, mənfi 9. Bu qiyməti aldıq. Burada X'a mənfi 19 versə, Y'a 31 alasıyıq. Tənliyimiz bu. Burada tənliyimiz bu. Nömrə 6. Y bərabərdir KX plus B tənliyinin qrafiki koordinat oxlarını mənfi 2, 0, 0, 6 nöqtələrində kəsir. Şagird bu düz xəttin tənliyinin Y bərabərdir 2 qismimiz 6 şəklində olduğunu söyləyir. Sizcə o haqlıdırmı? Baxaq. Y bərabərdir KX plus B-dir. Mənfi 2, 0. Yəni, Y oxunu mənfi 2 nöqtəsində kəsir, Y oxunu 6 nöqtəsində. İndi X-i yəni sistem tənliyi şəklində yazaq. X-a verək mənfi 2, mənfi 2 K plus B bərabərdir Y-i 0. Digər nöqtəmiz X-a verək 0, 0 vurulsun K plus B bərabərdir Y oldu 6. Y oldu 6. Bu tənliklər sistemini həll edib K-nı və B-ni tapaq. Burada mənfiyə vuraq hər bir ədin aşağısındakını, yuxarıdakını olduğu kimi yazaq. Mənfi 2K plus B bərabər 0. Aşağıdakını mənfiyə vuranda 0 vur K 0-dır. Burada mənfi B bərabərdir 6. Buradan da alınır ki, 6-6 toplasaq B ilə mənfi B gedər. Qalar mənfi 2K bərabərdir 6 ilə 0. Ha, mənfiyə vurunda burada mənfi 6 oldu. 0, minus B, minus 6. Burada minus 6-dır. 0 vur, mənfi 6 elədi. 0 ilə mənfi 6, mənfi 6 elədi. Buradan da alınır ki, B bərabərdir 6. Buradan da alınır K bərabərdir. Mənfi 6 böl, mənfi 2, 3. B də bərabərdir 6. İndi tənliyimizi yazaq. Tənliyimiz belə olacaq. Y bərabərdir. K-nın yerinə 3 verək. 3. Y, B-nin də yerinə 6. Plus 6. İndi burada da yoxlasaq. Nədən bilirik ki, bu düz tapmayıb? X-a 0 verən, X-a mənfi 2-ni versək, X-a mənfi 2-ni versək, mənfi 2 vur 3, mənfi 6, mənfi 6 ilə mənfi 6, mənfi 12 eləyir. Amma burada 0 veribdir. Yəni, bu tənlik səhvdir. Bu tənlik səhvdir. Tənliyimiz Y bərabərdir 3 Y plus 6 olmalıdır. İndi burada yoxlaya bilərik. X-a mənfi 2 verək. Mənfi 2 verəndə mənfi 2 ilə 3-ə vuranda mənfi 6, mənfi 6 ilə 6, 0 aldıq. Y-ə 0 olur nə vaxt? Y nə vaxt 6 olur? Y 0 olanda 3 vur 0, 0, 0 üstə gəl 6, 6. Nömrə 7. Xətti funksiyanın qrafiki O, X oxunu absisi 6 olan, O, Y oxunu isə ordinatı mənfi 2 olan nöqtələrdə kəsir. Bu düz xəttin tənliyini yazın. O, Y oxunu kəsən nöqtə 6 nöqtəsində kəsir, onun koordinatları 6, 0. O, Y nöqtəsini mənfi 2-də kəsirsə, o, həmin nöqtənin koordinatları 0, mənfi 2. Əvvəl elədiyimiz qayda ilə X-in yerinə 6-nı verdik burada. 6K plus B bərabərdir Y-də 0. Burada indi digər tənliyi qoyuruq. Y-sin yerinə 0 verir. 0 vurulsun. K plus B bərabərdir Y-də mənfi 2. İndi burada nə eləyə bilərik? 0 vurur K, 0 edib. Aşağıdakı tənliyi hər bir ədini mənfiyə vurarıq. 6K plus B bərabərdir 0. Bu 0 elədi. Bunu mənfiyə vuranda mənfi B bərabərdir 2-yə. Buradan da alınır ki, B bərabərdir 2. Əslində, burada ki, mənfi vurmağa ehtiyac yox. B bərabərdir 2. B-nin yerinə 2 qoyub, bunu tapa bilərik. 6K bərabərdir. Əgər B 2-dirsə,
B mənfi 2 oldu. B mənfi 2'dir. Mənfi B 2 isə B bərabərdir mənfi 2. 6K bərabərdir. B mənfi 2 isə digər tərəfə keçəndə müsbət 2 olacaq. Buradan da alınır ki, K bərabərdir 2 bölü 6. 3-də 1, B bərabərdir mənfi 2. İndi həmin düz xəttin tənliyini yazaq. Nömrə 7 nə deyirdi? Bu düz xəttin tənliyini yazın. Y bərabərdir. Bu K-dır. K bərabərdir 3-də 1. Deməli, K-sı 3-də 1. 3-də 1, Y-ız. B-sı də 2, minus 2. X-ə yoxlayaq. X-ə 6 verək. 6 verəndə 6 vur 3-də 1. Elədi 2, 2 minus 2, 0 ödədi. 0 verək X-ə. X-ə 0 verəndə Y mənfi 2 ödədi. Bizim düz xəttin tənliyi bu. Nömrə 8. Şəkil 1-də verilmiş qrafiklərə görə hər hansı düz xəttin tənliyini yazın. Bunlardan birini yazacağıq. Digərlərinə buna uyğun siz yaza bilərsiniz. Deməli, belə verildi. Bunun koordinatları 0, 3. Bir nöqtəmiz oldu. 0, x-ı 0, y-ı 3. Bir nöqtəmiz x-ı 2, y-ı 0. 2, 0. Deməli, düz xəttin tənliyini yazın, deyir bizə. Y bərabərdir kx plus b-dir. Bilirik ki, y qoxunu kəsən nöqtə elə b-sidir. Bu 3, b 3 olacaq. Y bərabərdir kx plus b-yə də 3 verək. Bu nöqtələrdən birini qoyub yerinə k-nı tapaq. X-ə 0 verək. Y-ə də 3. X-ə 0, burada bu nöqtədən baxaq. 2 verək, x-ə 2 verək. Y-ə də 0, 0 bərabərdir. Y-ə 0 verdik, bərabərdir. X-ə 2 verəndə 2K plus 3. Buradan da alınır 2K bərabərdir. Digər tərəfə gedincəndə mənfi 3. K bərabərdir, 2K bərabərdir mənfi 3K bərabərdir mənfi 3 böl 2. Bu müsbət alınmalıydı. K-sı. Bu mənfi 2-dir. Hörmətli şagirdlər, bu mənfi 2-dir. 3, 1, 1, mənfi 2. Mənfi 2-dir bu. 0, 3, mənfi 2. Burada x-a mənfi 2 verəndə, burada mənfi 2K. Mənfi 2K bərabərdir, mənfi 3K bərabərdir. Mənfi 3 bölünsün. Mənfi 2 bərabərdir, 1 tam, 10-da 5. K oldu, 1 tam, 10-da 5. Yazırıq indi. K-sı 1 tam 10-da 5, B-sı 3. Y bərabərdir. 1 tam 10-da 5 K. B-sı də 3. B-də 3 tapmışıq. B-ni yazmışıq. Bu kəsən nöqtə B-nin nöqtəsidir. Plus 3. Deməli, K-mız müsbət olduğu üçün bu bucaqda iti bucaqdır. Nömrə 9. Tənliklər sistemini sadələşdirin və toplama üsulu ilə həll edin. Birincisi, A bəndi. Bu tənliklər sistemini həll etmək üçün əvvəlcə kəsirdən azad edək bu tənlikləri. Kəsirdən azad edəmək üçün üstdəki tənliyi ortaq məxrəcə 2 ilə 3 ortaq məxrəc 6. 6-ya vururuq hər bir ədin. 6-ya vuranda 6 ilə 2 ixtisar olunur, qalır 3, y-qız. Minus 6-ya vuranda 6 ilə 3 gedir, ixtisar qalır 2, y-q. Bərabərdir 6-ya vuranda 1-i 6. Aşağıdakı tənliyi 4 ilə 3 ortaq məxrəc 12, 12-ya vururuq. 12-ya vuranda 12 ilə 4 gedir, ixtisar qalır 3, y-qız. Plus 12-yə vuranda 12 ilə 3 gedir qalır 4, 4-də 2-yə vuranda 8 y. 12-yə vuranda 8 vur 12, 96 eləyir. Buradan yuxarıdakı tənliyin hər x-lərə aparmaq üçün mənfiyə vuraq. Mənfiyə vuranda mənfi 3 y plus 2 y bərabərdir mənfi 6. Aşağıdakı tənliyi yazırıq plus 8 y bərabərdir 96-ya. Buradan da toplayanda 6 alta, mənfi 3 y-qısla 3 y-qıs gedir, 2 y-qla 8 y, 10 y bərabərdir. 96-dan mənfi 6 eləyir 90. Buradan da tapaq y-qısı. 3 y-qıs bərabərdir 6 plus 2 y. Oradan da bərabərdir, y bərabərdir 90 böl 10, yəni 9. Buradan da 3 y-qıs bərabərdir 6
üstə gəlinsin 2 vur 6, üstə gəlinsin 2 vur 9, 18. Buradan da alınır ki, y bərabərdir 9. 2x bərabərdir 24. Buradan da alınır ki, y bərabərdir 9. x bərabərdir 24 bölük 8. C bəndi bərabərdir. Alınır ki, buradan. Bu tənliyi həll etmək üçün bunun hər bir həddini 4-ə vururuq. 4-ə vuranda burada eləyir 8 x plus. 4-ə vuranda burada 4-lə 4 gedir, qalır x minus y. 4-ə vuranda bərabərdir 44. Bu tənliyin hər tərəfini 3-ə vurmalı ki, kəsirdən azad olsun. 3-ə vuranda 9 y minus, bunu belə yaza bilərik, bu mörtəzdə yazılmalıdır. x plus y bərabərdir 3-ə vuranda, burada da 3. Buradan alınır ki, burada yazaq, alınır ki, 8x-ın ən qız 9x minus y bərabərdir 44. Burada 9y minus x minus y. 9y-dən minus y-i çıxsın, açmayıb bir başa yaza bilərik. Bu minus x minus y gəlir. 9y-dən y çıxanda 8y minus x. Burada minus x olur, bərabərdir 3-ə, o da bərabərdir. İndi bu tənliyi, bu x, 9x-dir, burada mənfi x-dir. Bunu hər bir həddini 9-a vuracaq. Aşağıdakı hər bir həddini 9-a vursaq, x əvvəl yazaq, mənfi 9x, 9-a vuranda plus 72y, bərabər 9-a vuranda 27, üst yuxarıdakı tənliyi yazaq, 9x minus y bərabərdir 44. Buradan alınır ki, bunları toplasaq 6-6-a, 9x-dən mənfi 9x gedər. Mənfi y-lə 72y, 71y bərabərdir. 44-lə 27 də 71. Buradan da x-i tapaq. X-i buradan tapa bilərik. X bərabərdir. Oyuna keçəndə müsbət x, 8y minus 3. 8y minus 3. Buradan da alınır ki, 71y, 71 isə y bərabərdir 1. X bərabərdir. Y 1 olanda 8 vurulsun 1 minus 3. 8 minus 3 yəni 5. Y bərabərdir 5 alırıq. Nömrə 9 D bəndi. Bu tənliyi həll etmək üçün hər bir həddini vururuq ortaq məxrəcə 12-yə. 12-yə vuranda 12 ilə 3 gedir, qalır 4. Burada qalır 4 y. Minus 12-yə vuranda 12 ilə 12 gedir. Qalır minus y, bərabərdir 4. 12-yə vurduq daha doğrusu. 12-yə vuranda, 12-yə də 4-ə vuranda 48. 6x plus 5y bərabərdir 150. Oradan da alınır ki, neyə bilərik? Yuxarıdakı tənliyin hər bir həddini 5-ə vura bilərik. Ki, mənfi 5y ilə gəlsin. 5-ə vuranda 20x minus 5y bərabərdir 5-ə vuranda 240. Aşağıda 6x plus 5y bərabərdir 150. Buradan da alınır ki, 6-6-a toplasaq 5y-lə mənfi müsbət gedir. 20x-lə 6x, 26x bərabərdir. Eləyir 390 bunların ikisi. Buradan da tapaq biz y-i. Y-i tapmaq üçün buradan yazaq. Y bərabərdir oyuna keçəndə müsbət, 48 oyuna keçəndə mənfi. Y bərabərdir 4x minus 48. Oradan da bərabərdir 26-390. 390-ı 26-ya böləndə eləyəcək y bərabərdir 15. Y bərabərdir. Y-in yerinə 15-i yazırıq. 4 vurulsun 15 minus 48. Oradan da alınır ki, y bərabərdir 15, y bərabərdir. 4-ü 15-ə vuranda 60, 60-dan da 48 çıxanda 12. Ə bəndi. x böl 4 plus y böl 6 bərabərdir 1. Yuxarıdakı tənliyin hər bir həddini ortaq məxrəcə 12-yə vura bilərik. 12-yə vuranda 12 ilə 4 gedir, qalır 3. 2x-ə vuranda 3y plus 12-ni bura vuranda 6 ilə gedir, qalır 2, 2y. 12-ni 1-ə vururuq, 12. Burada 2y, burada görə nə edə bilərik? 2y, 3y. Yazaq 2y plus
3. Y bərabərdir mənfi 12. Buradan da alınır ki, neyini bilərik? Bunları aparmaq üçün x-ları. Bunu vuraq 2-yə, digərini vuraq mənfi 3-ə. Bunu 2-yə vuranda 6, bunu 3-yə vuranda mənfi 6 y-ız. 2-yə vuranda 2 vur 2 y-ız, 6 y-ız plus 2-yə vuranda 4 y-ız, bərabərdir 2-yə vuranda 24. Bunu hər bir ədini 3-yə vuraq, mənfi 6 y-ız. Minus, mənfi 3-ə vuranda minus 9 y, bərabərdir mənfi 3-ə vuranda müsbət 36. Buradan da alınır ki, 6 y ilə 4 y elədi 10 y. Daha doğrusu, indi nə inirik? 6-da toplayırıq. 6 y ilə 6 y gedir 0 qalır, 4 y ilə 9 y, 13 y. 13 y, 13 y olmadı. Bunlar getdi, bu mənfi 9, bu 4, mənfi 5 y. Mənfi 5 y bərabərdir 24 ilə 36, 50, 60. İndi y-ı tapaq. Y-ı tapmaq üçün bu tərliklərdən birindən götürək. Burada yazaq, 2 y-ı bərabərdir. Mənfi 12, minus 3 y. Buradan da alınır ki, y bərabərdir 60 bölünsün mənfi 5, mənfi 12. 2 y bərabərdir mənfi 12, minus 3 vurulsun mənfi 12. Minus 3 vurulsun mənfi 12. Buradan da alınır ki, y bərabərdir mənfi 12. 2 y bərabərdir mənfi 3, mənfi 12-yə vuranda müsbət 36, müsbət 36 ilə mənfi 12 eləyir, müsbət 24. Buradan da alınır ki, y bərabərdir mənfi 12, x bərabərdir 24 böl 2, x da bərabərdir müsbət 12. Nömrə 9, F variantı. Bu tənliyi eləmək üçün onu digər tərəfə keçirək. 4a minus 5b-n olduğu kimi yazaq. Bərabər 10 önə keçəndə müsbət. Bu tənlikdə hər bir həddini vuraq ortaq məxrəcə 15-ə. 15-ə vuranda 15 ilə 5 gedir, qalır 3a. 15-ə vuranda 15 ilə 3 gedir, qalır 5, minus 5b. 15-ə vuranda 3-də 1-i eləyir 5. 5 önə keçəndə bərabərdir mənfi 5. İndi bu tənliyi həll etmək üçün mənfi 5b, mənfi 5b. Əks çarə həll etmək üçün bunlardan birini mənfiyə vuraq. Aşağıdakini mənfiyə vuraq. Mənfi 3a plus 5b bərabərdir 5-ə. Yuxarıdakı tənliyi olduğu kimi yazırıq. 4a minus 5b bərabərdir 10-a. Mənfi 5b ilə 5b gedir, qalır 4a ilə mənfi 3a qalır a. A bərabərdir 10 ilə 5, 15. İndi B-ni də buradan birindən yazaq. B-ni yaza bilərik hardan? Elə buradan yaza bilərik. 5B oyuna keçəndə müsbət, 10B oyuna keçəndə mənfi. 5B bərabərdir. 4A minus 10. 4A minus 10. Buradan da alınır ki, A bərabərdir 15. 5B bərabərdir. 4 vurulsun A, 4 vurulsun A da 15, 4 vurulsun 60, 15, 60 eləyir, 60-dan da 10 çıxanda 50. Buradan da alınır ki, A bərabərdir 15, B bərabərdir 50 bölü 5, 10. Nömrə 10. İki ədlilərin hasilini taparaq, tənlikləri sadələşdirin və toplama üsulu ilə sistemin kökünü tapın. Belə bir tənlik verib. Belə tənlik veriləndə bu tənliyin görünüşündən qorxmaq lazım deyil. Bunları vurub açaq. Bunu alt alta yazaq. Bunları həd bə həd vurub açaq çox hədləri. X-y vuranda x-y. X-ı 5-ə vuranda plus 5-y, plus 3-y, plus 15. Bərabərdir. X-y vuranda x-y. X-ı 8-ə vuranda plus 8-y, plus y. Plus 8. X, Y sağda və solda eyni işarələrdir bunlar. Sağda və solda olduğu üçün bunlar getdi. Aşağıdakını da yazacağıq indi. 2 Y-ı vururuq 5 Y-ə eləyir 10
x, y, 2x'ı 7'ye vuranda plus 14 x, minus 15 y, minus 21 beraberdir. Bunu eləmək üçün belə yazaq. 2 vurulsun, əvvəlcə mörtəzənin içini açıq. 5 x'ı y'ye vuranda 5 x, y, plus 5 x, minus 6 y, minus 6. İndi yazaq. Burada 5 x, x'ları da keçirək bu tərəfə. 5 x, keçirək bu tərəfə, minus 8 x, plus 3 y, y'ı keçirək yanına, minus y, 15'i yazaq, plus 15. Bu 8'i birinə keçirəndə, minus 8. Bərabərdir 0. Digərində, açırıq mörtəzəni burada. 10 x, y, plus 14 x, minus 15 y, minus 21, bərabərdir 10 x, y, plus 10 x, minus 12 y, minus 12. Burada 10 x, y, müsbət, solda və sağda qalanlarını yazaq. Bunu sadələşdirək, 5 x-dən 8 x çıxanda mənfi 3 x, 3 y-dən y çıxanda plus 2 y, bərabərdir yazaq. 15-dən 8 çıxanda 7, 7 nə digər tərəfə keçəndə mənfi 7. İndi bunları yazaq. 14 y, minus 15 y, ədədləri keçirək digən tərəfə, minus 10 y, plus 12 y, bərabərdir. Mənfi 12-ni yazırıq. 21 də digər tərəfə keçəndə plus 21. Sistemi çəkirik. Mənfi 3 y, plus, mənfi 3 y, plus 2 y, bərabərdir. Mənfi 7. 14 y-dən 10 y çıxanda 4 y, 15 y-dən mənfi 15 y-dən 12 y, minus 3 y, bərabərdir. Mənfi 12 ilə 21 elədi 9. Tənliyimiz sadələşdi. İndi bu tənliyi əldə edə bilərik. Bu tənliyi əldə etmək üçün y-ləri aparaq. Bu aşağıdakını vuraq 2-yə, yuxarıdakını vuraq 3-ə tənliyin. 3-ə vuranda mənfi 9 y, plus 6 y, bərabərdir 3-ə vuranda mənfi 21. 2-yə vuraq 8 y, minus 6 y, bərabərdir 18. İndi bu sistemi burada yazaq. Bunları toplayanda y-lər gedir. Mənfi 9 y-dən 8 y qalır mənfi y. Bərabərdir. Mənfi 21 ilə 18, mənfi 3. Mənfi 3. Buradan da yazaq. Yuxarıdakı tənliyi yaza bilək. Y-i tapmaq üçün 2 y bərabərdir. 3 y oyuna keçirəndə müsbət 3 y, minus 7 öz işarəsi ilə. Yazırıq, x bərabərdir, burada 3 olur. Mənfi x, mənfi 3-də, x də 3-dür. 2, y bərabərdir. X-in yerinə 3 qoyanda 3 vur 3, 9. 9-dan da 7 çıxanda 2. X bərabərdir 3, y bərabərdir 2-ni 2-yə böləndə 1. Bu tənliyin həlli, x-i yazırıq əvvəl, y-i yazırıq sonra. 3, 1. Onun C bəndini edirik. B bəndi oxşar, bunu özünüz həll edə biləcəksiniz. Bunu burada yazaq. Vurub açaq əvvəlcə. X-ı 6-ya vuranda 6 x. Minus x, y. Plus 24. Minus 4 y. Bərabərdir. X-ı 9-a vuranda 9 y. Minus x, y. Plus 18. Minus 2 y. Digərini vurub açırıq. 2 y 12 vuranda 24 y. Minus 10 x, y. Minus 12. Plus 5 y. Bərabərdir. 2-ni yazaq mörtəzə xaricində. Əvvəlcə bunu açıq. 5 y 2-yə vuranda 10 y. Minus 5 y. Minus 2 plus y.
İndi burada. X-Y mənfi, X-Y mənfi sağda və solda getdi. İndi ədədləri bir tərəfə, dəyişənləri bir tərəfə yığaq. 6Y, minus 4Y, minus 9Y, plus 2Y bərabərdir. 18'i yazırıq öz yerində, 24'ü yanına keçəndə minus 24. Növbəti tənliyi vurub açmalıyıq. 24y minus 10y, minus 12 plus 5y bərabərdir. Bunu vuranda 20y minus 10y, minus 4 plus 2y. Yuxarıdakı tənlikdə 6x'dan 9y çıxanda mənfi 2y, mənfi 4y ilə 2y, minus 2y, bərabər 18 minus 24, mənfi 6. Burada 10y, mənfi solda, sağda 10y, solda bir-birini apardı. Biri sağda, biri solda getdi. İndi yığaq dəyişənləri bir yerə 24y, plus 5y, minus 20y, 2y keçəndə olur mənfi, minus 2y, bərabərdir. Mənfi 4 öz yerində saxlayıb işarəsindən yazırıq. Mənfi 12 önə keçəndə plus 12. İndi yazaq. Bunun hər bir həddini belə saxlayaq. Mənfi 3y, minus 2y, bərabərdir. Mənfi 6. Burada 24y-dən 20y çıxanda qalır 4y. 5y-dən 2y, plus 3y. Bərabərdir, mənfi 4 ilə 12, 8. Aparmaq üçün y-ləri aparaq. Bu həddin hər birini vuraq 3-ə, bu həddin hər birini vuraq 2-ə ki, burada 6y olsun, burada mənfi 6y. 3-ə vuranda mənfi 9y, 3-ə vuranda minus 6y, bərabərdir 3-ə vuranda mənfi 18. 2-ə vuranda 8y, plus 6y, 2-ə vuranda 16. İndi bunları alt-alta toplayanda mənfi 9 iqısından 8 iqıs mənfi iqıs iqriklər getdi 6 iqriklə mənfi 6 iqrik bərabər mənfi 18 ilə 6, 16 mənfi 2. İndi yazaq iqriki tapmaq üçün. İqriki tapmaq üçün bunlardan birini yazaq. 3 iqrik bərabərdir 8 minus 4 iqıs. Burada olur x mənfi x mənfi 2 isə x bərabərdir 2-dir. 3y bərabərdir 8 minus 4 vurulsun 2 elədi 8. Deməli, x bərabərdir 2, 3y bərabərdir 0, x bərabərdir 2, 3y 0-dırsa 0 3-ə bölməliyik, y də bərabərdir 0. Bu tənliyin həlli 2, 0.